Salam, psixologiya sevərlər. Bugünkü mövzumuz kognitiv sistemdir. Kognitiv sistem anlayışı sizə mürəkkəb görünə bilər. Ona görə ki, bu anlayış müasir psixologiyanın ən aktual bir anlayışıdır. Kognitiv psixologiyanın yaranması tarixi ötən əsrin 20-ci əsrin ortalarına təsadüf etsə də, bu anlayış Azərbaycan psixologiyasına, Azərbaycan təhsil sisteminə yalnız 21-ci əsrin 1-ci 10 illiyində gəldi. Yəni 2006-cı ildə Azərbaycanda kurikulum standartları üzrə kurikulum islahatları aparıldığı dövrdə bu anlayış daha da aktuallaşmağa başladı Azərbaycanda. Və bizim də yəni psixologiya tədqiqatçılarının da bu sahəyə marağı artdı və akademik sahədə kognitiv psixologiya tədrisinə başlanıldı. Təəssüf ki, hələ indiyə qədər istədiyimiz səviyyədə bu məsələyə diqqət yetirilməsə də, hər halda bununla bağlı olan bir sıra praktik təcrübələr, bir sıra ayrı-ayrı proqramlar səviyyəsində bunun öyrədilməsi və təbliği hazırda Azərbaycanda aparılır. Amma təbii ki, mənim kognitiv sistemlə bağlı danışdıqlarım tamamilə elmi səviyyədə olan, akademik səviyyədə olan, yəni müasir psixologiya, dünya psixologiyasının diqqət mərkəzində olan məsələlərlə bağlıdır. Kognitiv sistem anlayışı əslində mahiyyət baxımından bizə yaxşı tanış olan dərk etmə sistemi deməkdir. Dərk etmə sistemi özü təlim fəaliyyətində, ümumiyyətlə insanın öz əqli fəaliyyətinin tənzimləməsində baş verən proseslərin əhatə dairəsinə aiddir. Mənim doktorluğumla bağlı yazdığım monoqrafiyanın adı da belə adlanır. Yəni, kognitiv psixologiya, dərk etmə fəaliyyətinə müasir yanaşma. Yəni, burada hardasa, belə deyək də, dərk etmə özü, dərk etmə sahəsi bütövlükdə kognitiv sistemə daxildir. Amma kognitiv sistemdə dərk etmə sahəsində əvvəllər diqqət yetirilməyən, o qədər də vacib bilinməyən, eyni zamanda araşdırılmamış, aşkar olunmamış çox saylı proseslər iştirak edir. Kognitiv anlayışın özünün etiologiyası, mənası məbləğ, nəticə, yekun mənasını bildirir. Bu mənada kognitiv fəaliyyətdən biz danışırıqsa, deməli, əqli fəaliyyətin, dərk etmə fəaliyyətinin bütöv bir sistemini başlanğıcından sonuna qədər baş verənlərin hamısı və bu prosesdə iştirak edən bütün quruluşları bura daxil eləməli olmaq. Kognitiv sistemdən danışanda əlbəttə onun biz hissələrə bölməliyik, parçalamalıyıq. Biz söhbətimizin sonuna qədər kognitiv sistem anlayışını işlətməli olsaq, heç bir şey nail ola bilmərik. Onun mahiyyətini yaxşı başa düşə bilmərik. Bu mənada biz əvvəlcə kognitiv sistemə aid olan anlayışlar haqqında danışmaq məcburiyyətindəyik. Kognitiv sistemin yaranmasında, onun baş verməsində, qurulmasında iştirak edən bir sıra alt komponentlər var, sahələr var, quruluşlar var. Onlardan daha çox işlədilən, daha çox üzərində araşdırma aparılan problemlər kognitiv sahə, kognitiv proseslər, kognitiv fəaliyyət, kognitiv bacarıqlar, eyni zamanda kognitiv psixologiyanın uğurlarının neuroinkişaf proqramlaşdırılmasında tətbiqi məsələləri ilə bağlı, yəni praktik sahələrlə bağlıdır. Əvvəlcə kognitiv sahə haqqında fikirlərimi çatdırmaq istəyirəm. Kognitiv sahə bütövlükdə bizə yaxşı tanış olan idrak proseslərini əhatə edir. Duyğulardan başlayaraq yekun əqli nəticəyə gələnə qədər bu prosesi iştirak edən bütün idrak prosesləri kognitiv sahəyə daxildir. Amma adi dərk etmə fəaliyyətindən fərqli olaraq, mən yenə də qeyd edirəm ki, bu sahədə Amerika psixologiyasının böyük uğurları olub ki, keçən əsrin 50-ci illərinə qədər proseslər arası əlaqələrlə bağlı kifayət qədər faktlar yox idi və burada ancaq biz daha çox duyğu, qavrayış, hafizə, təfəkkür, təxəyyül, emosiya, iradə haqqında danışırdıq. Amma kognitiv psixologiyada bax bu
proseslər arasındakı əlaqələr də araşdırıldı. Bu əlaqələrin necə baş verməsi, informasiyanın, yəni sensor sistemə daxil olan informasiyanın qavrayışa necə ötürülməsi, qavrayışdan hafizədə necə qorunub saxlanması, hifz olunması, yenidən yada salınması və bu informasiyanın təfəkkürə necə ötürülməsi, orada təhlil tərkibdən keçərək necə əlli nəticəyə gəlinməsi, bütün bu proseslərin hamısı ilə bağlı çoxsaylı faktlar əldə olundu və məhz bu faktlar nəticəsində ötən əsrin 40-cı illərində elektron hesablama maşınlarının yaradılması geniş bir vüsət aldı. Yəni, sənayeləşdirmə sahəsində baş verən dəyişmələrin də o yeni məlumatların işlənməsində, statistik hesablamaların aparılmasında bu maşınların çox böyük rolu oldu. Mən Kaliforniyada olarkən orada kompüter muzeyində bu maşınların hamısının sərgilənməsinin şahidi oldum. Orada əvvəldən qurulmuş, yaradılmış ilk hesablama maşınından bugünkü mürəkkəb kompüter cihazlarına qədər bütün bunların hamısı orada sərgilənir və hər bir yeni nəsil, eyni zamanda kompüterlərin özünün quruluşunda baş verən yeniliklər haqqında orada ayrı-ayrı informasiyalar, məlumatlar verilir və hansı kəşfin kim tərəfindən də olunması ilə bağlı biz məlumat ala bilirik. Əlbəttə, psixologiya tarixini oxuyan, maraqlanan hər kəs də bunun nəzəri baxımından kitablar, müxtəlif məqalələr vasitəsilə də öyrənə bilərlər. Bu mənada biz kognitiv psixologiyanın inkişafı ilə müasir informasiya texnologiyalarının inkişafını, xüsusilə süni intellektin yaradılması prosesinin inkişafını da paralel izləyə bilərik. İnsan beyni öyrənildi, onun kognitiv prosesləri aşkar olunur. Bu proseslər əsasında kompüterlərin daxili quruluşu, onun nələrin necə baş verməsi, informasiyanın hardan hara ötürülməsi və bunun alqoritmlərin necə yaradılması məsələləri də həll olundu. Və bugünkü səviyyədə biz artıq süni intellekt maşınlarının, robotlarının çox müasir, ən yeni nəsillərini görürük ki, hansı ki orada artıq həmin robotlara insan emosiyalarının ötürülməsi ilə bağlı belə nümunələr yaradılmaqdadır. Bu mənada biz kognitiv sahədən danışanda artıq konkret olaraq idrak prosesləri üzərində dayanmırıq və dərk etmə fəaliyyətində baş verən proseslərin, şəxsiyyətin quruluşunda olan proseslərin də bu sahəyə qoşularaq kognitiv fəaliyyətdə hansı dərəcədə daha keyfiyyətli etməsi ilə bağlı məlumat ala bilirik. Yəni, burada kognitiv sahədə əgər emal prosesləri gedirsə, sensor siqnallar qəbul olunur, bu duyğuların funksiyasıdır. Qavrama prosesində həmin informasiyalar içərisindən onun xüsusiyyətləri haqqında, onun bir çox qavramanın xüsusiyyətləri uyğun olan onun boşluqların doldurulmasıdır, sabitləşdirilməsidir, tamlığın qorunmasıdır və s. Bunlar hamısı orada qorunaraq lazım olan informasiyalar seçilib hafizəyə ötürülür və hafizədə yenidən emal prosesləri gedir. Bu emal proseslərində işçi hafizə, operativ hafizə, yeni alınan informasiyanın özünün daraqlayır, süzgəcdən keçirir, hansı bizim üçün lazımdır, hansı lazım deyil. Yəni, burada artıq hafizə prosesləri şuuraltı sahə ilə əlaqəyə girir. Bizim həyatımız, bizim orqanizmimiz, bizim həyati planlarımız, ixtisas sahəmiz, karyeramız üçün vacib olan informasiyaları seçir və informasiyaları uzun müddətli hafizəyə ötürür. Siz təsəvvürünüzə gətirin ki, burada kognitiv sahədə nə qədər mürəkkəb proseslər baş verir. Yəni, biz düşünmədən, instinktiv olaraq fəaliyyət göstəririk ki, burada bizim üçün vacib seçici olan informasiyalar operativ hafizədə, işçi hafizədə seçilir, çeşidlənir və uzun müddətli hafizəyə göndərilir. Və orada da bu məlumatlar müvafiq fayllarda, müvafiq qovluqlarda toplanılır, hifz olunub, qorunub, lazım gələn informasiya, lazım gələn təfəkkür proseslərinə təhlil tərkib üçün göndərilir.
Və burada biz kognitiv sahədən danışanda görürsünüz ki, belə mürəkkəb proseslərin iştirakı ilə tanış oluruq ki, bu proseslər həm də kognitiv proseslərin mahiyyətini bizə aydın şəkildə açıq göstərir ki, kognitiv proseslər bizim şuurlu və şuursuz fəaliyyətimizin nizamlanmasında, bizim insan olaraq şuurlu bir varlıq olaraq fəaliyyət göstərməyimizdə nə qədər əhəmiyyətli və vacibdir. Biz öz məişətimizdə, söhbətlərimizdə, yəni dostlarla, tanışlarla bu sahədə danışılanda, elmi baxımdan müzakirələr aparanda tez-tez belə bir ifadə eşidirik ki, insan beyninin çox az bir hissəsi kəşf olunubdur. Məhz kognitiv psixologiyanın nailiyyətləri bunu bir daha sübut elədi ki, həqiqətən də insan beynini hələ yetərincə əvvəllər 4% deyirdilər, indi 10% deyirlər, 15% deyirlər. Mən bu faizlər üzərində müzakirə açmaq istəmirəm. Amma mən bir şeyi dəqiq olaraq sizə çatdırmaq istəyirəm ki, yeni yaradılan proqramlarda, yəni kognitiv psixologiyanın nailiyyətləri əsasında yaradılan süni intellekt proqramlarında elə bir qanuna uyğunluqlar baş verir ki, biz öz beynimizdə bu qanuna uyğunluqların necə getdiyini hələ də aşkar eləyə bilməmişik. Amma o proqramlarda yaradılmış süni intellekt proqramları bunları bizə göstərir ki, biz yəni insan beynində informasiyaların necə emal olunması ilə bağlı qəti bir məlumatlara malik deyilik. Yəni bir məlumatın emal olunması prosesində yeni bir yeniliklər, yaradıcılıq prosesləri ortaya çıxır. Əgər belə deyilsə, necə olur ki, bizim hafizəmizin gücündən, bir çox maşınların hafizəsinin gücü, həcmi bizim hafizəmizin həcmindən daha sürətlidir. Bir çox süni intellekt proqramları, ümumiyyətlə əksəriyyəti məlumata, lazım olan məlumat üzərində işləyərkən bizim uzunmüddətli hafizəmizdən daha sürətli o məlumatı, daha sürətli öz proqramından çıxarıb ortaya qoyur. Biz əgər müəyyən müddət düşünürsək ki, indi burada bu yaranmış problem situasiyada bizə hansı keçmiş informasiya kömək eləyəcək, onun sürətini ölçürlər insan fəaliyyəti ilə süni intellekt proqramının fəaliyyətini. Məlum olur ki, süni intellektin proqramları bu sahədə bizi çox irəliləyirlər. Eyni zamanda informasiyanın qorunması sahəsində, eyni zamanda emal proseslərinin gedişində insanın yaratdığı proqram bizi o qədər təəccübləndirir ki, biz özümüz haqqında bunları həqiqətən bilmədiyimizə görə suallar qarşısında aciz qalırıq. Sualları izah eləməkdə çətinlik çəkirik. Yəni, bu danışdıqlarım kognitiv sistemə aid olan kognitiv sahəni və eyni zamanda kognitiv prosesləri əhatə edən məsələlər ki, kognitiv sahəyə bizim bütün idrak proseslərimiz, hissi-emosional proseslərimiz, fərdiyyətimiz, fərdi üslubumuz, kognitiv üslubumuz, bunların hamısı şəxsiyyətimizin bir çox keyfiyyətləri, şəxsiyyətin quruluşunu olan motivləşdirmə, məqsəd qoyma, motor planlaşdırma və s. bu məsələlər hamısı bax, burada qarşılıqlı əlaqədə iştirak edir. Yəni, burada baş verən hadisələr dərk etmə prosesinə də aid olan və biz bunları çoxdan bilirdik. Ümumiyyətlə, psixologiyada assosiasiya prinsipi hələ 19-cu əsrin sonlarında psixologiyada var idi, qorunurdu və bugünə qədər də davam edir. Yəni, kognitiv sahədə baş verən bütün proseslər assosiasiya olunur, bir-birisi ilə qarşılıqlı əlaqəyə girir, bir-birisini tamamlayır, bir o birisinin funksiyasına dəstək olur və proses uğurla başa çatır. Və burada istər duyğular sisteminə aid olan sensibilizasiya, sinesteziya qanunu, istər qavrayışa aid olan fenomen qanunu, fiqrofon qanunu, qavrayış illüziyaları, istər hafizə qanunları, istər təfəkkür qanunları, yəni bunların hamısı burada bir qanun uyğunluqlar bir-birisi ilə qarşılıqlı əlaqədə, vəhdətdə bizə elə dəqiq məlum olmayan qonşuluq əlaqəsi ilə, oxşarlıq əlaqəsi ilə, sonra bir-birini cəzb eləyərək, bir-birinə dəstək olaraq, kömək eləyərək bax, bu prosesi başa çatdırırlar və burada bizim hər birimizin beyin quruluşumuz,
sağ və sol yarımkürələrdə baş verən proseslər, bu proseslərin hansı yarımkürənin hansı yana daha çox dəstək olması, birinin bacarmadığı işin necə tamamlanması, bunlar hələ psixologiyada kifayət qədər ayin olmasa da, amma bildiyimiz bir şey var ki, insan orqanizmi nə qədər vəhdətdədirsə, kognitiv sahə də o qədər vəhdətdədir, o qədər o sahəyə aid olan proseslər, elementlər bir-birini tanıyır. Və kognitiv proseslər dedikdə də sensor qıcıqlayıcıların duyğu reseptorlarına daxil olduğu andan başlayaraq, onun qavrayışda emal olunması, onun bütöv şəkildə qavranılması və hafizəyə ötürülərək orada saxlanması, qorunması, hifz olunması, yenidən yada salınması və emal olunaraq təfəkkürdə bir nəticəyə gəlinməsi, hökm çıxarılmasına qədər olan bütün proseslər kognitiv proseslərin əhatə dairəsinə daxildir. Növbəti anlayışımız yəni kognitiv strukturlaşmadır. Ona görə ki, əslində mən bu kognitiv strukturlaşmanı elə bu izahlarımdan əvvəl də deməliydim, amma mən onu sonraya saxladım. Ona görə ki, baxın, bu bütün danışdıqlarım kognitiv sahə, onun elementləri, eyni zamanda kognitiv proseslər hamısı kognitiv struktura daxildir, kognitiv quruluşa daxildir və burada kognitiv strukturlaşma gedir. Kognitiv quruluşun mükəmməlliyi, bütövləşməsi baş verir. Və burada da yenə də aparılan tədqiqatlar göstərir ki, burada bizim şuurlu sahəmizdən daha çox bizim şuuraltı sahəmizin çox mühüm rolu var, xüsusilə intuisiyanın. Yəni, kognitiv fəaliyyətdə intuisiyanın şuuraltı oxunması, şuuraltı onun gətirdiyi informasiyalara istifadə olunması imkanları daha genişdir və ona daha çox etibar edir. Biz şuurlu fəaliyyət göstərəndə, tam şuurlu fəaliyyət göstərəndə ehtimallara, bizə gələn daxili vəhiylərə, daxili bir təhriklərə o qədər etibar eləmirik, inanmırıq. Amma kognitiv fəaliyyətdə insan beyni sanki bir azadlığa çıxır, düşünür, daşınır, yaradıcı fəaliyyət göstərir, özünün daxili imkanlarını kəşf edir, daxili psixoloji resurslarını bütün var gücü ilə ora qoşur və o fəaliyyətdə mühüm bir nəticəyə gəlmək daha yaxşı mümkün olur. Bu o demək deyil ki, biz yəni tərk etmə fəaliyyətində belə bir imkanlar var idi, amma bunlar haqqında bizim kifayət qədər məlumatlarımız yox idi. Digər bir məsələ də var ki, kognitiv fəaliyyət yaradıcı mahiyyət daşıyır. Yəni, kognitiv fəaliyyətdə beyin rahat olmalıdır, beyin müstəqil işləməlidir. Beyinə verilən tapşırıqlar, təlimatlar yalnız konkret bir hansısa bir proqramdan çıxarışlar olmalı deyil və onu icra edən insanın özünə də bir müstəqil düşünüb, yaradıcılığı, öz təşəbbüsünü oraya qoşmanın imkanını da verməlidir. Və bugünkü kurikulum təhsilində, kurikulum standartları əsasında həyata keçirilən təhsildə əslində proses belə qurulmalıdır. Amma biz təəssüflər olsun ki, praktik təcrübədə, məktəb təcrübəsində, dərs prosesində belə təcrübələrə kifayət qədər rast gələ bilmirik. Var, bizim yaxşı müəllimlərimiz də var, yaxşı pedaqoji texnoloqlarımız var. Mən bu ifadəni çox sevirəm, təhsil mühəndisliyi. Yaxşı təhsil mühəndislərimiz də var, amma bu çox az faiz təşkil edir. İndi aparılan islahatlarda buna doğru bir addımlar atılır. Yəni, məktəblərdə ən güclü müəllimlərin qalması, onların bir metodist kimi çalışması, fəaliyyət göstərməsi. Amma biz bir şey unuduruq. Bu müəllimlərin özünü, bu nümunəvi təhsil mühəndislərini biz hazırlamışıqmı, hazırlaya bilmişikmi? Onlar dərs dedikləri fəndən əlavə bu təhsil mühəndisliyinə daxil olan arxitektura məsələlərini, texnoloji məsələlərini, proseslərin əlaqələndirilməsi, dərs prosesində şagirdlərin necə ruhlandırılması, müəllimlərin pedaqoji fəaliyyətinin necə təşkil olunması, onlarla necə işləmək, onların şəxsi motivasiyasını, yəni şəxsi maraqları ilə təhsil sisteminin fəaliyyətinin maraqlarını necə əlaqələndirmək lazımdır ki, müəllim orada var gücü ilə, yəni özünün bütün enerjisi ilə, səmimi qəlbdən istəyərək, təşəbbüskar şəkildə orada fəaliyyət göstərsin və şagirdləri də yaradıcı fəaliyyəti istiqamətləndirsin. Və bu mənada biz əlbəttə ki,
təhsil prosesinin düzgün qurulması üçün kognitiv psixologiyanın elmi faktlarını öyrənməliyik. Bu sahədə lazım olan məsələləri təhsil prosesinə gətirməliyik. Kognitiv sistemlə bağlı olan daha bir anlayış kognisiya anlayışıdır. Kognisiya anlayışı bütövlükdə kognitiv psixologiyanın nəzəri mahiyyətini təşkil edir. Yəni, biz kognisiya anlayışı işlədiriksə, deməli, orada artıq üzərində araşdırma apardığımız, müzakirə apardığımız, təhlil etdiyimiz məsələ kognitiv psixologiya aspektindən baxmalıyıq. Yəni, bu sahədə danışan insan, bu sahədə çıxış edən insan kognitiv psixologiyanın ən yığcan, mühüm, konspektləşdirilmiş, sistemləşdirilmiş məlumatlarına sahib olmalıdır ki, orada nələrin necə baş verdiyini, hansı boşluqların olduğunu, nələrin əlavə edilməsinə lazım gəldiyini orada əsaslı şəkildə görə bilsin, əsaslandıra bilsin və təkliflərini verə bilsin. Nəhayət, daha bir anlayışımız kognitiv fəaliyyət anlayışıdır. Kognitiv fəaliyyət artıq yəqin ki, özünüz də nəticə çıxardırsınız ki, kognitiv sahədə baş verən kognitiv proseslər fonunda baş verən bir fəaliyyətdir. Yəni, kognitiv sahə tərəfindən qurulan və orada kognitiv proseslər tərəfindən nizamlanan bir fəaliyyətdir. Bizə çox tez-tez belə bir suallar verilir müzakirələr zamanı ki, yəni bu dərk etmə fəaliyyətindən kognitiv fəaliyyətin fərqi nədir? Mən öz çıxışımda zaman-zaman bu məsələlərə toxundum, amma indi daha aydın izah etməyə çalışıram. Dərk etmə fəaliyyətində dediyim kimi şuurun rolu daha üstündür. Mən onun başqa cür izahını verərdim, amma sizin üçün daha asan olması üçün, fərqi daha yaxşı görə bilməyiniz üçün mən bu istiqamətdə bunu təhlil vermək istəyirəm. Dərk etmə fəaliyyəti əqli fəaliyyətdir, yəni şuur tərəfindən nəzarətdə olan fəaliyyətdir. Bax, bütün bu xüsusiyyətlər təbii ki, kognitiv fəaliyyətdə də var. Amma kognitiv fəaliyyətdə daha çox həm də şuuraltı proseslərə imkan verilir. Şuuraltı sahənin verdiyi informasiyalardan da istifadə olur. Yəni, insan bir özü olaraq, öz imkanlarının potensialını məsuliyyətlə düşünərək, götür-qoy eləyərək motivləşərək o fəaliyyətə qoşulur. Dediyim kimi, orada özünün bütün psixoloji resurslarını aşmağa, istifadə eləməyə, reallaşmamış psixoloji enerjisini oraya yatırtmağa çalışır və fəaliyyət göstərir. Buradan belə bir nəticə alına bilər ki, yəni onda məcburi fəaliyyəti insan bütün potensialını sərf edir, çox yorula bilər, belə deyil. Burada məsələ tamamilə başqa cürdür. Kognitiv fəaliyyət ona görə deyir ki, motivləşmiş fəaliyyətdir. Yəni, burada istənilən fəaliyyətdə motivləşmə var. Sosial fəaliyyətdə də var, başqa fəaliyyət sahələrində də var, dərk etmə fəaliyyətində də motivləşmə var. Amma bu motivləşmənin özünü kökündə duran şuuraltı proseslər var ki, bu proseslər motivləşmənin özünün məzmununu dəyişir, rəngini dəyişir. Təəssüf ki, bizim o qədər vaxtımız yoxdur. Mən bu danışdığım detalların üzərində hər birində ayrılıqda qalam. Yəni, motivləşmənin özünün daxili keyfiyyəti var. Motivləşməni əmələ gətirən daxili istək, meyil, tələbatların da keyfiyyəti var. Biz elə gəlməsin ki, yəni əgər biz motivdən danışırsa, hər şeydə elə deyil. Məsələn, binalar qurulanda hər bir binanın özünün bir mühəndisi olur və o mühəndis onun layihəsini verir, orada bir komanda formalaşır, o komandada o işçilər, onlara nəzarət edən, işçilərə nəzarət edən mühəndislər və orada istifadə olunan material. Eyni zamanda mühəndisin bu proyektə münasibəti, o binanı necə görmək istəyir, onun arxitekturasını necə verir, necə tikir, orada bütün materiallardan lazım şəkildə istifadə olunurmu? Bax, fərq bundadır. Mən elə bilirəm, bu müqayisəm sizin üçün daha aydın olar. Ona görə də kognitiv fəaliyyətin motivləşməsi daha dərin, daha enerjili, daha istəkli, daha insana yeni bir ruh verən, onu həvəsləndirən bir motivləşmədir ki, insan kognitiv fəaliyyətində özünün yaradıcı imkanlarını işə salır və bu ondan zövq alır.
Zövqsüz kognitiv fəaliyyət də ola bilər, burada başqa bir amillər də var. Yəni sözümün mahiyyəti ondan ibarətdir ki, biz əgər kognitiv fəaliyyətdən danışırıqsa, burada ciddi şəkildə planlaşdırılmış, strategiyaları qurulmuş fəaliyyətdən danışırıq. Kognitiv fəaliyyətin mərhələləri var. Fəaliyyətin mərhələləri haqqında siz yəqin ki, danışdınız. Orada məqsəd qoymadır, motivləşmə, məqsəd qoyma, iş şəraitinin yaradılması, stimullaşma, iş və vərdişlərdən istifadə eləmək və gün nəticəyə gəlməkdir. Kognitiv fəaliyyətdə bu daha da mürəkkəbləşir, daha da genişlənir. Məsələn, kognitiv fəaliyyətin ilkin şərt strategiyaların qurulmasıdır. Strategiyalar qurularkən kognitiv fəaliyyət mərhələləri bölünür. Mərhələlərdə hazırlıq, bələdləşmə, yəni işə başlamaq, sonra növbədə işin gedişinə nəzarət eləmək, mərhələ-mərhələ işin gedişində üzləşdikləri çətinliklərin həlli üçün mövcud bacarıqlar əgər işə yaramırsa, yeni bacarıqlar üzərində düşünərək onun elementlərini ortaya gətirmək. Yəni elə hallar var ki, biz də özümüz də bu şəxsi təcrübəmizdə bunu görürük ki, bir işi görərkən orada bizim əvvəlki bacarıqlarımız işimizə yaramır. Yəni əvvəlki bacarıq yeni yaranmış problemi situasiyanın həlli üçün yetərli deyil. Və biz düşünürük, daşırıq da hansı yol və problemi situasiyanın həlli üçün mövcud olan digər alternativ variantlar axtarırıq, onun həllinə çalışırıq. Beləliklə, hər bir kognitiv fəaliyyətdə yeni kognitiv bacarıqlar da meydana gəlir. Yeni kognitiv konstruktlar qurulur. Hər bir kognitiv fəaliyyətdə əgər yeni konstruksiya beyində qurulmursa, yeni bacarıq da formalaşa bilməz. Məhz bu məqamda kurikulum təhsilinin mayası, ruşeymi yerləşir. Kognitiv psixologiyada qurulan bu sistem eyni zamanda bizim kurikulum dərslərimizə də gətirilib ki, hər bir dərsdə şagird o mövzu üzrə tapşırıqlar yerinə yetirəndə, o problemli situasiyalarla üzləşəndə, o özü üçün yeni bir şey kəşf eləməlidir, yeni kognitiv bacarıq yaranmalıdır. Bunu biz kognitiv kurikulum təhsilində fəaliyyət kimi adlandırırıq. Fəaliyyətlər, yəni idrak fəaliyyəti, psixomotor fəaliyyət və emosional ünsiyyət fəaliyyəti. Bax, burada hər bir situasiya üzərində hansısa yeni bir kognitiv bacarıq əmələ gəlməlidir. Eyni zamanda burada artıq əqli nəticəyə gəlmək, yəni işi başa çatdıraraq, keyfiyyətli şəkildə təhvil vermək, sona çatdırmaq. Bu mənada kognitiv fəaliyyət bütün bu mərhələlərdən keçir. Yəni burada nəzarət edici funksiyanın prosesin öz funksiyaları var, bələdləşmənin öz funksiyaları var, digər mərhələlərin öz funksiyaları var. Bu çox mürəkkəb prosesdir ki, burada çoxsaylı araşdırmaların faktları toplanır ki, biz də öz işimizdə bu məsələlərlə bağlı düşünürük, daşınırıq ki, biz təhsil sistemində bunları nə dərəcədə görməliyik, etməliyik, yerinə yetirməliyik və nəticədə bizim şagirdlərimizdə də yaradıcılıq imkanları, kognitiv bacarıqlar formalaşsın. Və buradan da kognitiv bacarıqlar anlayışı üzərində də danışmalı olur. Yəni, kognitiv fəaliyyətdə sonda kognitiv bacarıqlar formalaşmalıdır. Kognitiv bacarıq, bilavasitə kognitiv prosesləri dəstəkləyən, ona kömək ola bilən bacarıqlardır. Kognitiv prosesin gedişini nizamlayan, düşünmək, əməliyyatları yerinə yetirmək, hərəkətləri ardıcıl icra edərək onu əməliyyata keçirmək, əməliyyatı yekun bir prosesə çevirmək, artıq onu bacarıq kimi hasil eləmək. Yəni, burada görürsünüz, bu anlayışların hər birisi bir-biri ilə sıx qarşılıqlı əlaqədədir. Əgər bizim kognitiv sahəmiz normal çalışmırsa, kognitiv proseslər normal məsuliyyətlə getmirsə, burada kognitiv strukturlaşma, konstruksiyaların qurulması, planlaşdırma, strategiya qurma baş vermirsə, bu əsasda kognitiv fəaliyyət bu əsasda qurulmursa, kognitiv bacarıqda formalaşmır. Bu artıq kognitiv fəaliyyət ola bilmir. Yəni, kognitiv bacarığın, kognitiv anlayışının yekununda yaranan yeni bir quruluş kognitiv bacarıqdır. Deməli, kognitiv fəaliyyəti dərk etmə fəaliyyətindən fərqləndirən də ən əsas xüsusiyyət məhz
kognitiv bacarıq yarada bilən prosesin qurulması. Yəni, bugünkü təhsil sistemindən bu tələb olunur. Hər bir mövzu üzrə, hər bir şagirddə yeni kognitiv bacarıq yaradılmalıdır. Necə cür bunu pedaqoqlar daha yaxşı bilirlər, strukturunu bilənlər çoxdur, yəni quruluşunu bilənlər çoxdur. Kurikulumun mahiyyətini, metodologiyasının olmasa da, yəni onun dərsin prosesinin təşkili, kurikulum standartlarının quruluşu, yəni kurikulum proqramının ümumiyyətlə məzmunu, bunu bilənlərimiz çoxdur. Amma o prosesi təşkil etmək xüsusi bir yaradıcılıq tələb edir müəllimlərdən. Və mən çıxışımın sonunda qısa olaraq NLP proqramlaşdırılmasında kognitiv psixologiyanın imkanlarını istifadə haqqında da danışmaq istəyirəm. Son illər ərzində Azərbaycanda da bu neurolingvistik proqramlaşdırma ilə bağlı ayrı-ayrı mütəxəssislər tərəfindən çoxsaylı tədbirlər keçirilirdi, çoxsaylı çıxışlar olunurdu. Yəni insanlar yeni bir çıxış yolları axtardılar, gördülər, düşündülər. Yəni internet proqramlarında yayılmış məlumatlar gəldi. Yəni insanlar düşünün, vizuallaşdırın, bu gerçəyə çevriləcək, istəyin ki olsun, istəyin ki əmələ gəlsin. Əzizlərim, hər bir düşüncənin, arzuların, istəklərin həyata keçməsi üçün yəni əlverişli sosial mühit lazımdır. Sosial mühitdə yaradıcılıq üçün şərait, imkanlar olmalıdır. Əgər bizim məktəblərimizdə müəllimlərimiz hələ kiçik yaşlardan uşaq bağçasında, ibtidai sinifdə, sonra fənn müəllimləri şagirdlərə düşünmə imkanı yaratmırıqsa, kəşf etmə imkanları yaratmırıqsa, onların ideyalarını dinləyib nəzərə almırıqsa və bu proses tələbəlik illərində, orta, ali, peşə məktəbində, orta ixtisas və ali ixtisas məktəblərində də bu məsələlər daha da mükəmməlləşdirilmirsə, bax bu düşünməyin, istəməyin bazasında nələr qurulacaq bəs, nələr olacaq? Əlbəttə, düşünmə bacarığının özü bir kognitiv bacarıqdır. İnsan düşünmə bilmək üçün özünün fərdi imkanlarını, fərdi xüsusiyyətlərini, fərdi üslubunu aydınlaşdırmağı bacarmalıdır və bunu kognitiv psixologiyada, kognitiv üslub anlayışında araşdırırlar, öyrənirlər. Çox sahələr, onun 8-9 sahəsi haqqında konkret tədqiqatlar var, nəticələr var. Məsələn, sahədən asılılıq, sahədən müstəqillik. Bu qavrayışın fiqur-fon qanunu əsasında, bunun əsasında yaradılan təyin etmə üslubu, rasionallaşdırma üslubu, yəni bu nəzarət lokusu ilə əlaqəli olan qanunlar və s. bu üslublar bizim düşüncə tərzimizi, düşünmə nəticəsində hansı nəticələr əldə edə biləcəyimizi aydınlaşdıran bir şeylərdir. Yəni biz hələ kiçik məktəb yaşından başlayaraq şagirdlərə özünün fərdi üslubunu tanımağı öyrətməliyik. Sonra yeniyetməlik və yuxarı məktəb, böyük məktəbli yaşında özünün kognitiv üslubunu tanımağı öyrətməliyik. Hansı üslubla daha yaxşı fəaliyyət göstərildiyi, onu dəqiqləşdirməliyik. Özünü tanıma, özünü dərk etmə, özünü müəyyənləşdirmə, özünü bu yolla da özünü nizamlama, özünü tənzimləmə, özünü idarə etmə, bu bacarıqları formalaşdıra bilmiriksə, biz yuxarıda yaxşı mütəxəssis əldə edə bilməliyik, yaxşı mütəxəssis hazırlaya bilməliyik. Yəni, bütün bunlar mənim danışdığım sizə mürəkkəb görünə bilər. Amma axı bütün bunlar bugünkü təhsilin müasir dövrdə inkişaf eləmiş ölkələrin təhsilinin əsasındadır. Əsasında duran nədir? Kognitiv psixologiya. Onun yenilikləri, onun nailiyyətləri, insanın dərk etmə sisteminin, insanın anlama sisteminin, təhlil-tərkib proseslərinin gedişini, nəticələrini və yekunda yarana biləcək yeniliklərin məzmununu aşkara çıxarmaq, öyrənmək və tətbiq eləmək. Yəni, bu məsələlər əlifbadır. Yəni, müasir təhsilimiz üçün əlifbadır. Amma biz nədənsə əlifbanın A hərfindən başlayıb Z hərfinə doğru getmirik. Əlifbanın Z hərfindən başlayırıq və Z hərfindən nə geriyə qayıda bilmirik, nə də yeni bir şey ortaya qoya bilmirik və o
prosesdə üzləşdiyimiz çətinliklərin əsas səbəbi budur. A-dan başlamaq lazımdı idi. Onun bütün mərhələlərini ardıcıl olaraq sistemli şəkildə tətbiq eləmək lazım idi. Nəinki imtina eləmək, nəinki bunlar mənim xoşum gəlmir, indi yeni gələn rəhbərliklər, yox, bu düzgün deyil, bu düzgün qurulmuyubdur. Yəni, üzləşdiyimiz problemləri həll eləyərək biz bu sistemi Azərbaycan təhsil sisteminə köçürməliyik. Və yenə də qayıdıram NLP-də kognitiv anlayışlardan, kognitiv biliklərdən istifadə olunması məsələsinə. Bəli, NLP proqramlaşdırılması insanın yaradıcı potensialını aşkara çıxarmaq üçün çox gözəl bir yoldur. Və burada bayaq mənim dediyim məsələlər var. İnsanın öz qabiliyyətlərini, düşünmə qabiliyyətini, həll etmə qabiliyyətini, müxtəlif alternativ yollar axtarma qabiliyyəti, bunların hamısını aşkara çıxaran bir proseslərdir. Mən özüm də məsələn, praktik fəaliyyətimdə bunlardan müəyyən qədər istifadə edirəm, amma insanları aldatmaq, yayındırmaq, xəyal qırıqlığına uğratmaq olmaz. Bizim yaşadığımız cəmiyyətə diqqət edin. Bizim yaşadığımız cəmiyyətdə biz insanları yalnız mümkün olan şeylərə yönəltməliyik. Mümkün olanlara elə eləməliyik ki, o insanlarda 1, 2, 3 cəhddən sonra artıq ümumiyyətlə ruh düşkünlüyü yaranmasın. Və insanlar özünün yaşadığı mühitin, sosial şəraitin imkanlarına görə öz yaradıcı imkanlarını aşkara çıxarsınlar, onu təkmilləşdirsinlər və öz fəaliyyətlərini səmərəli şəkildə qursunlar. Burada mənim əlavə eləmədiyim bir məsələdə neurolingvistik proqramlaşdırmada milli mədəniyyət elementlərindən istifadə məsələsidir. Bu çox mühüm məsələdir. Yəni, burada bu heç də o proqramların milliləşdirilməsi demək deyil, onların deyək ki, sadələşdirilməsi, primitivləşdirilməsi demək deyil və yaxud da bir millətin, bir xalq cəmiyyətin hüdudları şəklinə salması. Bu demək deyil. Biz, yenə də deyirəm ki, bizim nəsillərimizin, bizim yaşlı nəslimizin, orta nəslimizin düşüncə tərzinə, onların stereotiplərinə, onların arxetiplərinə, onların gələcək nəsli görmək istəklərinə uyğun olaraq bir çox şeyləri elmi baxımdan əsaslandırmalıyıq ki, bizim heç birimizin ixtiyarımız yoxdur ki, biz hansısa bir xarici inkişaf eləmiş ölkələrdə aktual olan, mövcud olan proqramları gətirək, biznes üçün pul qazanmaq xatirinə bunları kütləvi şəkildə insanlarda bir kütləvi bir ümidlər yaradar, kütləvi bir aldadıcı bir şoular təşkil eləyək, yalandan bir görüntü yaradaq və insanlarda xəyal qırıqlığı yaradaq. Mən bilirəm, hamımız bilirik, Azərbaycan xalqı çox intellektual, çox mədəni, çox tarixi bir şansları olmuş, tarixi bir yenilikləri olmuş, kəşfləri olmuş bir xalqdır. Bizim xalqın nümayəndələri müxtəlif ölkələrdə, elmlərin müxtəlif sahələrində, ən çətin sahələrdə çox böyük uğurlar qazanırlar, kəşflər edirlər. Elə ölkə daxilində də yetərincə bu sahədə uğurları olan insanlarımız var. Əsas məsələ odur ki, biz bu xalqın düşüncəsini, xalqın intellektini bugünkü elmin əsasları üzərində inkişaf elətdirək, bunları təhsil sisteminə gətirək və kognitiv psixologiyanın elmi faktlarından, təcrübələrindən yetərincə yararlanmaq. Mən mümkün olan qədər sizə kognitiv sistem haqqında çox qısa da olsa vacib bildiyim məsələləri çatdırmağa çalışdım ki, kognitiv psixologiyanı öyrənməliyik. Kognitiv psixologiya müasir dövrün psixologiyasıdır. Süni intellektin əsasında duran psixologiyadır və bizim həyat uğurlarımızı istiqamətləndirə bilən, özümüzü kəşf etdirə bilən, özümüzü yaradıcı şəkildə müəyyən bir sahəyə, sevdiyimiz, bildiyimiz qabiliyyətlərimiz olan sahəyə yönəldə bilən, yollar göstərən bir sahədir. Hamımıza açıq beyin, düşüncə qabiliyyəti və düşünmə imkanları arzulayıram. Yolunuz açıq, canınız sağlam olsun. Sağ olun.